Uzun və gərgin iş həftəsindən sonra hər kəs istirahat günlərini səbirsizliklə gözləyir desək yanılmarıq. Yorğun iş günlərinin acısını çıxartmaq istəyənlər maraqlı istirahətə can atırlar. Lənkəranda uşaqlı ailələr əsasən şəhərdə salınan dənizkənarı parklara, Heydər Əliyev meydanına üst tuturlar. Bura daha çox uşaqlar üst tutur. Çünki parklarda yenicə quraşdırılmış atraksiyon və yerləncəklər onların istirahətini maraqlı edir. Həftə sonu apardığımız müşahidə onu göstərdi ki, istər şəhər əhalisi, istərsə də şəhərimizə gələn qonaqlar dincəlmək üçün məhz park və bağlara üstünlük verir. Bakı şəhərindən qonaq gəlmişdi Lənkərana, bacımgilə. Bacımın nəvəsini götürüb gəlmişəm parka. Bura çox maraqlıdır. Uşaqlar burada dincəlir, sərbəst oynayır. İndi buradan çıxıb keçəcəyik dəniz qırağına. Uşaqlar biraz da orada əylənəcək dəniz qırağında. Sonra burada parkda oturub çayxanada uşaqlarla bərabər çay içəcəyik, dincələcəyik. Biz gəlmişik bura istirahətə. İstirahətimiz çox gözəl keçir. İndi buradan Allah qoca durub gedəcəyik. Plus isti su tərəfə, gəzintilərə. Həftə sonu mavi gözlü Xəzərin qoynunda dincəlməyə üst tutanlar da az deyil. Dəniz, isti qum, təmiz hava yayda hər bir istirahət üçün əvəz edilməzdir. Apardığımız müşahidələrimiz onu göstərdi ki, dənizdə çimənlərin təhlükəsizliyi də qorunur. Amma ehtiyatlı olmaq da daha vacibdir. Xüsusən də kiçik yaşlı uşaqlar yaxşı olardı ki, valideynlərinin nəzarəti altında dənizdə çimsinlər. Həftə sonu istirahət etmək üçün istər gənclərin, istərsə də yaşlıların üst tutduğu əsas məkan çayxanalardır. Ölkəmizdə artıq formalaşmış çayxana mədəniyyəti mövcuddur. İnsanlar çaya qida və tibbi faydaları ilə yanaşı, həm də sosial amil kimi yanaşırlar. Bu deymət ictimai-sosial müzakirələrin, əyləncələrin, kütləvi istirahətin ən vacib elementi kimi özünə geniş yer qazanıb. Təkcə həftə sonları deyil, ilin bütün günlərində bəylərin sevimli məkanına çevrilən çayxanalar da müasirləşib. Düzdür, bəzi gənclər var ki, vaxtlarını keçirmək üçün çayxanada, kafedə otururlar. Amma bu asudə vaxtın təşkili deyil, sadəcə vaxtı yola verməkdir. Saat 4-də, 5-də görüntüsatürü gəlir bura, domino oynayırıb. Cavanların ən güclü sənəti domino oynamaydır. Əyləşmişik dominomuzu, fikrimizi bundan saxlayırıq. Vaxtı-vaxtında istirahət etməyən insanın işdə məhsuldarlığı da azalır. Amma əsası uzun müddət fasiləsiz işləyən, orqanizmin tələb etdiyi şəkildə dincəlməyən insanların sağlamlığı pozulmağa başlayır. Ən azından əsəblik, ətrafdakılarla münasibətlərdə aqressivlik, qısa fiziki və mənəvi yorğunluq özünü göstərir. Bu siqnallar da nəzərə alınmasa, bir müddətdən sonra müxtəlif xəstəliklərin yaranma ehtimalı daha da güclənir. Gülbən Hüseynli, Elviz Nəsirli, Xəbər Xətti.